Qasım Qayıqda isə gənc oğlan bacısının qaynanasına soyuq silahla hücum çəkib, sifət mahiyyəsinə xəsarət yetirən şəxsi bir neçə ay sonra nəhayət ki, həbs etmək mümkün olub. Dindirilmə zamanı hadisəni törədən bacısına atılan şərlə bağlı hadisəni törətdiyini etiraf edib. Ailə məişət zəminində yaranmış söz-söhbətlər cinayətə qədər uzanıb. Hadisə Sumqayıt şəhərində baş verib. Müəyyən edilib ki, Nuruzadə İdris Fikrətoğlu elə bu cür söz-söhbətlərə aydınlıq gətirmək üçün qapısına getdiyi bacısının qaynanasına xəsarətlər yetirib. Onun sözlərinə görə zərər çəkmiş Şəfət Cümşüdova onun bacısına nalayı ifadələr işlədərək böhtan atıb və hər şey bundan sonra yaranıb. Nuruzadə İdris Fikrətoğlu 11 mart 2014-cü tarixdə saat 22:30 radələrində tanıdığı, qohum olduğu Cümşüdova Şəfəq baba qızının yaşadığı Sumqayıt şəhər beton zavodu ərazisinə gələrək silah qismində istifadə etdiyi 5 barmaqla onu vurub ona bir neçə yerdən zərbə endirərək xəsarət yetirmişdir. Bazılar var nəsibi. Bazıma şəhərdiyəna görə, şəhərdə evdən çıxartdığına görə mən getdim paltaları götürəm, bir də pasport vəsiyyəmizə. Bəli, gedəndə onun vəsiyyənin səndə o sözü mən üzümə dedi. Balca pisar idi, özü belən seçilib, 5 barmaq, özü müxtəvadı. Bir şeyin üzünə çıxıq düşdü. İdrisin sözlərinə görə bacısı əslində öz həyat yoldaşından o qədər də narazı deyilmiş. Elə onun ər evindən qovulması da ərinin deyil, qaynanasının təhkiri ilə baş tutub. Bağaç deyilim, mən xəbər gəlib çatırdı, bu işgədim, işgədim. Yəni, yola qoymaq lazım idi, ancaq bu cür istəndir yola qoymaq. İnci üçün gəlmiş, yoxsa rəsmi yoxlamaq var idi? Rəsmi yox idi. Mən bilir, fikrimiz qəti qədər, yəni, dəyərimiz bu idi ki, yəni, dəqiqətimiz idi, imkanımız idi bu qəyətmə. Sumqayıt şəhər polis idarəsinin istintaqçıları İdrisin bu əməlini Cinayət Məcəlləsinin xuliqanlıq maddəsinin tələbləri əsasında araşdırıb və ittiham irəli sürüb. Zərərçəkmişin aldığı xəsarətin dərəcəsi dəyişərsə, ittiham daha da ağırlaşdırıla bilər. Hələlik isə araşdırmalar davam etdirilir.